Qəbilə rayonu Vəndam qəsəbəsi Duyma yolunun üstündə belə bir torpaq satışa çıxıb. Aşağıdan Vəndam çayına gir. Düşürlər burada aşağı mərkəzə gedir Vəndam mərkəz. İçəri daxil olaq. Belə bir torpaq sahəsidir. Düz duyma yolunun üstündə. İçində meyvə ağaçları. Dağlı suyu, işıqı da hər bir şey var. Burada Vəndam çayıdır. 20 sot, toplam 28, 29 sotdur. 29 sotdur, 9 sot sənətlidir. 20 sot bələdiyyədir. 9 sot sənətli olan isə İçəri hissədir. İçəri hissədir. Qapıya tərəf olan hissədir. Arxa hissəsi 20-30 isə bələdiyyədir. Yəni toplam obşu torpaq sahibi qeyd edir ki, toplam deməli 29 sota sotu 5500 manata satılır. Satılır. Əgər burada olan 8-9 sot istəsə, sənətdə olan. O isə 8000 neçə? 900 manat. Belə bir torpaq sahəsi. Ətraflı məlumat üçün WhatsApp-la zəng edə bilərsiniz. Dağ mənzərəlidir.